həmkarı Aysel xanım Kərim. Xoş gördük. Gözəl xanım, buyurun. Hər kəsi salamlayıram. Çox şadam ki, bugün burada ziyalı insanlar var. Dəyərli şəhid anılarıyla, qaysi qardaşlarımızla, dəyərli sənədiyyatlarımız Firuzə xanım, İbadovayla, Gülyas xanımla bir məkanı, bir tədbiri bölüşürəm. Hər dəfə mükafatına layiq görüləndə bu mənim yaradıcı olmaq çox gözəl təsir edir. Çünki yaradıcı insanlar olduqca həssas olur və bu isə bizə böyük stimul qazandırır. Xanımlar bayramı öncəsi bu mükafatı bir hədiyyə kimi qəbul edirəm. Təşəkkür edirəm, diqqətinizə görə. Təşəkkür edirəm. Yeri gəlmişkən 8 Mart günü Xanımlar bayramı münasibətilə burada eləşən bütün xanımları təbrik edirəm. Bir xanımların şərəfinə alqışlar gəlir.